COVID-19'a qarşı vaksinasiya pulsuz həyata keçiriləcək. Bunu operativ qərargahın bugün keçirilən briefingində Səhiyyə Nazirinin müavini Viktor Qasımov deyib. Viktor Qasımovun sözlərinə görə ölkədə vaksinasiya strategiyası artıq hazırdır. Yaxın günlərdə hökumət tərəfindən bu strategiya təsdiqlənərək açıqlanacaq. Hazırda ölkədə vaksinasiya strategiyası demək olar ki, hazırdır. Bu günlərdə hökumət tərəfindən də qəbul olunmalıdır. Strategiya barəsində əlbəttə ki, biz növbəti briefingdə sizə tam ətraflı məlumat verəcəyik. Amma bugün onu deyə bilərəm ki, əlbəttə ki, bizdə ölkədə vaksinasiya pulsuz həyata keçiriləcək. Risk qrupları müəyyənləşdirilib və ilk növbədə onlardan başlayaraq pulsuz həyata keçiriləcək. Vaksinasiya nə qədər tez başlasaq, o qədər epidemioloji vəziyyətdə müsbət təsir edəcək. Ona görə biz çalışırıq ki, hansı vaksin daha tez 3-cü fazada tədqiqat fazası bitəcək, açıqlama veriləcək və o vaksinlərin gətirilməsi üçün tədbir görəcək. Və əlbəttə ki, çalışacaq ki, strategiya uyğun olaraq risk qruplarından, mühüm risk qruplarından başlayaraq əhalini peyvəndə cəlb edəyək. Koronavirusa qarşı ölkəyə gətiriləcək vaksinlər təhlükəsizlik qaydalarına 100% cavab verəcək. Bu zaman peyvənd məntəqələrinin tibb personalının tam hazır olması da təmin ediləcək. Vaksinların seçilməsində əlbəttə ki, ən əsas meyar onun təhlükəsizliyidir. Və təhlükəsizliyi təmin edilməsində əlbəttə ki, müxtəlif tədqiqatlar aparılmalıdır. Burada onun inaktivliyi, sterilliyi, toksikliyi, homogenliyi, yardımcı maddələrin kimyəvi tərkibi önəm kəsb edir. Vaksinlərin gətirilməsi və tətbiqi ölkə qanunvericiliyi çərçivəsində həll ediləcəkdir. Və peyvəndlərin tətbiqi üçün tələb olunan soyuq zəncir sisteminin, peyvənd məntəqələrinin, tibbi personalın tam hazır olması təmin ediləcəkdir.